Ha? Paltarını düzeldir sen. Gel, yaxşı da her şey. Gel bura. Gel bura. Allah'ını sevmek budur. Ay Allah, bu programdan biz neler yaşadık. Gel otur, gel otur, gel otur. Orada yerini tutup Rede. Ha, Emma yerini tutup da otur Emma. Hara getirsen gel bura. Gitme, gel otur Emma. Gel otur. Milyonların en sevdiği programdan biri Zarbay. İnanam dostum. Bəli, herkes bakır, herkes seyredir ve herkes bugün bizi izleyir. Her zaman bizi izleyir. Pervizim. Pervizim. Sənin həyəcanını gördüm. Mən səndən betər həyəcanlandım. Hələ şillələdim səni. Biraz ürəyimdə də tikan çıxdı orada. Özə sulu-sulu şillələdim. Onda bir səndə adamı necə incidir o. Yaqutum, siz istəyirsiniz keçin. Siz sonra buyurun, zəhmət olmasa buradan keçin. Oradan keçin, zəhmət olmasa. Pərviz. Qardaş. Pərviz, anan sağdır. Bilirəm Zahar müəllim, yuxumda da görmüşəm, Allahım şahiddir. Pərviz, dünən mən sənin ananın yanındaydım. Sevda sağdır, Pərviz. 23 ildir Sevda sağdır. Sağdır Sevda. Həyatımda ən gözəl xəbər verdiniz mən Zahar müəllim, Allahım şahiddir. Anan sağdır. Anan heç bir pis yola düşməyib. Anan... Mənim emosiyamı başa düşdünüz. Mən nə demək istəyəcəm sizə? İlhaməni görmək istəyirəm. Qoşa bilirsiniz mi İlhaməni Efrə? Qızı. Heç inanırdınız mı ki Sevda sağ olacaq? Heç inanırdınız mı burada oturanlar hamınızda mikrofon var? İnanırdınız mı ki Sevda sağ ola bilər? 23 il bundan qabaq. Heç bir yerdə qeydiyyatda deyil Sevda. Bəli, zonsubut elədik. Məbsə sorğu verdik. Bəli. Nə çıxdı? Qeydiyyatda yoxdur. Qeydiyyatda yoxdur. Evi ilə bağlı. Evi ilə bağlı. Başqa bir adla ev satılıbdır. Sevda satmayıb o evi. Böyük bir cinayət üstü açacaq Zarbəy. Sevda satmayıb o evi. Ona görə başqa çıxdı Zarbəy orada. Sevinç çıxdı. Bəli. Sevinç xanım. Bəli. Deməli, dövrəti aldadıblar. Aldadılıbdır. Və elə ona görə 99-2000-ci illərdə ora prokuraturadan gedirib ki, burada bir yanlış məqam var. Ev alınıb satılıbdır. Saxta sənətlə alınıb satılıbdır. Sevdanın xəbəri olmayıb bu evdən. Kimsiz orada? Kimsiz siz? Daimdir, daim. Bəli. Mən deyirəm, sevdə zarbəyir, bıraq, demədirlər. Sevinirlər. Hanı İlhamə? Mama, gəl əri. Can mama. Ay, mama! Mən deyirəm, sevdə zarbəyir. Mən deyirəm, bıraq, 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 mən sən gəlirəm. Allah! Ay mama! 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 Oh! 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 Oh!
Hanı İlhamə? Mən İlhaməni görmək istəyirəm. ...23 ildən sonra hamının öldü bildiyi sevda. Heç kimin axtarmadığı sevda. Heç bir kitabımızda, səhvəmizdə, heç bir qanunumuzda, heç bir qanuni qeydiyyatımızda olmayan sevda. 23 ildir Bakıdadır, sağdır. Mən dedim axı, tapacam mən. Mən dedim ki, burada prinsip var, mən tapacam onu dedim. Bacımla qardaşıma, heç kimə yox. Gözünüz aydın olsun. Neçə ildir yəni gözləri yolda qalıb, onların gözlərini yoldan çəkdiniz. İlhamə oradadır. Çağırın İlhaməni. İlhaməni görmək istəyirəm mən. İlhaməni çağırın, İlhaməni. Onu gəlmiyor, nə var? Gəlib çıxırlar. Mama, gələr, mama. İlhamə! Sizi ilan zahar məllim. İlanı əzahar məllim. Gəl ora Cəmilə xanım, gəl. Gəl kameranın qabağına. Oy bala, ay yetim balama, oy bala, anasız böyüyən üç uşaq. İldə onların gözü yoldadır. Hərə bir söz danışır. Hərə bir fikir söylüyor. Hərə bir söz deyir. Hələ bir yalan uydurur. Heç bir tarix verilmədi bizə. Heç bir dəqiq rəqəm verilmədi bizə. İllər bizə söylənilmədi. Heç nə bizə söylənilmədi. Nə vaxt itib, hara gedib, hardan gəlib, heç nə. Amma biz tapdıq. Bilirsiniz bunu, bu niyə oldu bilirsiniz? Çünki bunu Allah istədi. Allah o ilahi ədaləti burada görmək istədi, göstərmək istədi. Allah görür zaten hər şeyi. Allah biləndir, görəndir, eşidəndir. Heç kimin görmədiyini də Allah görür. Heç kimin bilmədiyini də Allah bilir. Sadəcə Allah biz insanlara onu sübut eləmək istədi 23 ildən sonra. Görə bilirəmmi Cəmilə xalanım? Solmaz xala, Cəmilə xala. İlhamə! Qızıdır. İlhamə!
İlhamə. İlhamə. İlhamə, anan sağdı. İlhamə, anan sağdı. Sənə ulan dolaram. Görsən nə olar? Onu görsən. İlhamə. İlhamə. Bax. Bax. Burada burada bu xəbəri eşidə biləcək ən vacib adamlara demək istəyirəm. Sənə, Pərvizə, Bəhruza. İmkan verin o eşitsin məni. İlhamə. Anan İlhamə. Qulaq as mənə. İlhamə. Anandan soruşdum ki, eşidirsən məni? Anandan soruşdum ki, kimi xatırlayırsan? Dedi, oğlanlarım yadımda deyil, amma mən İlhaməni xatırlayıram, dedi. Sarışın qızımı xatırlayıram. Bədbaxtdır sevda, bədbaxt, həqiqətən də. İnsan bu qədər miskin, insan bu qədər bədbaxt, insan bu qədər aciz olarmı? Biz nə düşünürdük sevda haqqında? Ağlımıza birinci nə gəlir? Pozğunluğa gedib deyirik. Atası, ailəsi nə düşünür? Birdən pis yerdən çıxar, sevda. Ay, hay, yazıqlar olsun, sizə. Sevda və pis yer. Nə qədər insan özününkünü belə dəyərləndirər. Bax, elə ona görə getdi də sevda. İnsanı hansı həddə çatdırdınız? Sənin ananın heç bir günahı yoxdur. Tərtəmiz, ağzında dilin necə təmizsə, sənin anan da elə təmizdir. Bəsdirin bu qadınlarımıza belə ləkələr yaxdığınız. Bəsdir qapıdan çıxıb gedən kimi günahı özünüzdə axtarmayıb ona pozğun damğası vurmağınız. Bəsdir birdən pis yerdən çıxıb deməyiniz. Bəsdirin də. O cürə düşüncənizi 3 balanı anadan ayrı saldı. 23 ildir balalarını görə bilmir adam. Başını götürdü, sizə görə çıxdı getdi. Siz ailəsinə görə getdi. Şükür Allaha ki, bugün sevda bizim aramızdadır. Və açığı, dünən bizə gələn zəng barəsində də mən soruşdum ondan ki, Semaşqanın yanında qalmışsanmı deyə, dedi qalmışam. Eldar düz deyirdi, 4 il orada yaşayıb. Oaziz restoranında qab yuyan işləyib. Bütün restoranlarda işləyib, qab yuyan işləyib, zülümlə. Taliyə baxın siz, həyata baxın siz. Sabah bütün nəsil kökünüzü burada gözləyirəm. Cəmilə xanım, istifanı da gözləyirəm burada. Mən istəyirəm ki, Cəmilə xanım istifanın üzünə baxsın. Gözünə baxsın. Mən bunu istəyirəm, burada baxsın istəyirəm. Milyonların gözünün qabağında nə demişdisə, onları qoyacam, deyəcəm, indi bax üzünə. Bax və de kimdir günahkar.